Təşkilatın strukturunu və ştat məlumatlarını sistemə daxil etmək üçün sol tərəfdə yerləşən menyulardan struktur əməliyyatları menyusuna daxil olaraq təşkilatın strukturu alt menyusunu seçdikdən sonra biz yaradacağımız strukturun səhifəsini ekranda görə bilərik. Sağ tərəfdə yerləşən yeni struktur yarat düyməsinə klik edərək yaradacağımız strukturun əmrin nömrəsini və əmrin tarixini daxil etmək zəruridir. Növbəti mərhələdə yadda saxla düyməsinə klik etdikdən sonra yaratdığımız struktur təsdiq gözləyən strukturlar statusunda olacaqdır. Qeyd etmək lazımdır ki, sağ tərəfdə yerləşən menyulardan yaratdığımız strukturu təsdiqləmək, struktur bölmə əlavə etmək, struktur məlumatlarını dəyişmək və strukturu silmək mümkündür. Əsas məlumatlardan biri budur ki, yaradılmış struktura struktur bölmə əlavə etmədən struktur təsdiq etmək mümkün olmayacaqdır. Növbəti mərhələdə struktur bölməni əlavə et düyməsindən istifadə edərək yaradacağımız struktur bölmənin adını daxil edirik. Müvafiq xana doldurulduqdan sonra yadda saxla düyməsindən istifadə edərək yaratdığımız strukturu ekranda görə bilərik. Yaratdığımız struktura, hər hansı bir struktur bölməyə, hər hansı bir yeni struktur bölmə əlavə etmək üçün yenidən sağ tərəfdə yerləşən menyuda struktur bölmə əlavə et düyməsinə klik edərək müvafiq xana doldurulduqdan sonra yadda saxla düyməsinə klik etmək zəruridir. Ekranda göründüyü kimi yaradılan əsas struktur və aşağı bölmədən tabeli alt strukturu görə bilərik. Strukturu təsdiq etmək üçün sağ tərəfdə yerləşən menyuya klik edərək strukturu təsdiqləyirik. Qeyd etmək lazımdır ki, hazırda yaranmış struktur təsdiqlənmiş strukturlar statusunu almışdır. Növbəti mərhələdə strukturun nüsxəsini yarat düyməsindən istifadə etmək üçün yenidən sağ tərəfdə yerləşən menyuya klik edərək yeni bir nüsxə yaradırıq və yaratdığımız struktur təsdiq gözləyən strukturlar statusunda olacaqdır. Bu bölmədə əgər yaradılan struktur təsdiq gözləyən statusundadırsa, bu zaman struktur bölmə üzərində istənilən əməliyyatı, yəni struktur bölmənin adını silə, hər hansı bir yeni struktur bölmə əlavə edə bilərik. Struktur bölmənin adını sildiyimiz zaman artıq silinmiş olaraq ekranda öz əksini tapacaqdır. Yenidən təsdiqlə düyməsindən istifadə edərək yaratdığımız strukturu artıq təsdiqləmiş oluruq. Və qüvvədən düşmüş, bir əvvəlki qüvvədən düşmüş strukturu isə qüvvədən düşmüş strukturlar siyasında öz əksini tapacaqdır. Növbəti mərhələ isə yaradılmış struktur bölmələrə ştat məlumatlarının əlavə edilməsidir. Ştat məlumatını əlavə etmək üçün struktur bölmənin qarşısında yerləşən menyuya klik edərək ştat əlavə et düyməsindən istifadə edərək müvafiq xanaya məlumatlar doldurulmalıdır. İlkin olaraq məşğulluq təsnifatı seçilməlidir. Hər hansı bir işə götürənə uyğun olan məşğulluq təsnifatı seçildikdən sonra təsdiqlə düyməsinə klik edərək əlavə etdiyimiz məşğulluq təsnifatı məlumatlarını və məşğulluq təsnifatı kodunu ekranda görə bilərik. Növbəti mərhələdə vəzifənin adı daxil edilməsi zəruridir. Növbəti mərhələrdən biri isə ştat məlumatlarının əlavə olunmasıdır. Ştat məlumatları 4-də 1, 2-də 1, 4-də 3 və tam ola bilər. Tam seçildiyi halda ştat məlumatını ekranda görə bilərik. Növbəti xana əmrin nömrəsi, əmrin tarixi
və vakansiyanın yaranma tarixi xanaları mütləq şəkildə doldurulmalıdır. Eyni zamanda ştatda olub-olmamağı və bir ştatda neçə ədəd yaratdığımız ştat sayı xanasında öz əksini tapmalıdır. İrəli düyməsinə klik edərək əlaqəli qurum məlumatları bölməsində əlaqənin tipini seçərək, məsələn, sığorta edən, təsərrüfat obyekti və təhkim olunmuş qurum. Hər hansı bir əlaqənin tipini seçdikdən sonra və ön məlumatları daxil olunması zəruridir. Qeyd etmək lazımdır ki, bu pəncərədə əlaqəli qurum məlumatları vacib xanalar deyildir. Növbəti mərhələdə yadda saxla düyməsinə klik edərək biz artıq yaratdığımız məlumatları ştatlara baxış düyməsindən istifadə edərək ekranda görə bilərik. Göründüyü kimi ştatın kodunu, vəzifənin adını, vəzifə tutan şəxsi, əmrin nömrəsini və tarixini, vakansiyanın tutulub və ya tutulmayıb olmasını, eyni zamanda statusunu ekranda görmək mümkün olacaqdır. Qeyd etmək lazımdır ki, əgər yaradılan ştat təsdiqlənməyibsə, bu zaman yaratdığımız ştat vahidinə düzəliş edə bilərik. Hazırda vəzifənin adı və əmrin nömrəsi dəyişdirildi və məlumatları yenilə düyməsindən istifadə edərək ekranda da göründüyü kimi artıq məlumatları yeniləmiş oluruq. Yenidən sağ tərəfdə yerləşən menüyə daxil olaraq bu bölmədən ştatı silə və ştat məlumatlarına baxış edə bilərik. Ştatı təsdiq etmək üçün sol tərəfdə yerləşən checkboxların ümumilikdə hər birinə də klik etmək mümkündür. Yaradılan ştat vahidlərini tək-tək olaraq da təsdiq etmək mümkündür. Ekranda göründüyü kimi bir ştat vahidi təsdiqlənmişdir və növbəti digər ştat vahidi təsdiqlənməmişdir. Təsdiqlənmiş ştat vahidin qarşısında statuslarını görmək mümkündür. Əsas məlumatlardan biri də odur ki, yuxarı bölmədə yerləşən filtr bölməsində biz hər hansı bir filtrdən istifadə edərək xanaları daha görünür edə bilərik və hər bir xananı bu bölmədən görmək mümkün olacaqdır. Ümumilikdə bütün ştatları təsdiqlədikdən sonra artıq strukturu yaratmış və təsdiqləri, ştatları hazır etmiş oluruq.